Ölkəmizdən Rusiyaya alma və pomidor məhsullarının dəmir yolu vaqonları ilə daşınmasına verilən icazənin müddəti 2023-cü ilin 1 yanvar tarixinə qədər uzadılıb. Bildiyiniz kimi məlumat vermişdik, bu tarix əvvəlcə Rusiya tərəfindən 1 aprel tarixinə qədər uzadılmışdı, lakin Rusiyanın Aidiatı qurumu ilə Qida təhlükəsizliyi agentliyi tərəfindən aparılan danışıqlar nəticəsini verdi və müddətin uzadılmasına dair razılığa gəlinib. Rusiya Federasiyasının Baytarlıq və Fitosanitar Nəzarəti Xidmətinin bu ölkəyə kənd təsərrüfat məhsullarının ixrazı üçün zamanı yalnız xüsusi müasir tələblərə cavab verən konteynerlərdən istifadə olunması tələbi mövcuddur. Bildirmək istərdim ki, hazırda Rusiya Federasiyasından məhsul ixrazına icazə verilmiş 277 pomidor müəssəslənin müəssəsinin İxrac potensialı ümumilikdə 385 min ton. E, Alman ixracına icazə verilmiş 77 müəssisənin ümumilikdə ixrac potensialı isə 187 min ton təşkil edir.